Yok ay bacı otururum canına param. Paltar düzeldirem. Kümün ağzına sıçtım. Çölde koydum. Beli neynedim? Neynedim ha? Gözde bir dakika. Gözde. Bunu istiyorsan TikTok. Bunu görmek istiyorsan. Niye böyle balacı oldu? Bunu istiyorsan değişimizi bilen. Bunu istiyorsan silikon istiyorsan. Normal canına param. Niye ben spam atırsan? Ba neynedim ben o yarı geldi? Neynedim? Neynedim mənə o yarı gətirdin? Gəldim zakolkalarımı göstərdim. Mənə niyə o yarı gətirdin? Normal burada paltar düzəldirəm. Niyə mən o yarı gətirdin? Belə durmağımı istəyirsən? Bunu istəyirsən işimi bilin mən. Bunu istəyirsən? Bunu istəyirsən? Desə pozğunçuluq istəyirsən? Sən hər yerimizi silikon elib burada jeton dilənməyimizi istəyirsən? İmkan ver bu camaatı güldürüm də ay TikTokda. Hər şeyə görə mənə niyə spam atırsan sən? Nağarmışam, soyunmuşam, pivə içirəm, araq içirəm, söz söydüm, kimisə ədəbərcanına toxundum. Fuad çox sağ ol, takib elə oynayarıq. Yo, nağardım da nağardım. Uşaqlar, tez takibatını açıb bağlayayım da. Yoxsa bildiriş gəlməyəcək, spama gedəcək. Boy Allah, ne pux yemişəm oz.